aləmində növbəti qasırğa. Bu dəfəki tufana səbəbsə gitara ifaçısı, müğənni Çingiz Mustafayev oldu. O yenə dilini dinç saxlaya bilmədi. Mustafayevin bir müddət öncə dediyi bax bu kəlmələr yeni qalmaqalın təməli oldu. Alçansız sənətkar olacaqsın. Mənim üçün sənətkar çox böyük bir sözdür. Yəni həddən çox böyük sözdür. Yəni mən düzgün başa düşürəm. Çingiz Röyanı sənətkar saymadı. Mənim üçün sənətkar çox böyük bir sözdür. Yəni həddən çox böyük sözdür. Yəni mən düzgün başa düşürəm. Ona şübhə ilə yanaşdı. Bu isə ulduzu təbdən çıxardı. Adam danışanda da fikir verər sonuna, önünə, qabağına. Mənim barəmdə bir çox mən sənətlərin qarşısında baş əydiyim insanlar sənətkar sözünü dedilər. Sonra Çingiz gitarist deyir ki, ona hələ tez demək. Alçansız sənətkar olacaqsın. Mənim üçün sənətkar çox böyük bir sözdür. Yəni həddən çox böyük sözdür. Yəni mən düzgün başa düşürəm. Bu uşağa sual verəsən ki, sən kimsən ki, hələ tezliyi, gecliyi danışırsan? Ustad sənətkarlar tərəfində sənətkar adlanan Röya öz sənətinin sənətkarıdır. Ona Allah Teala verib sənətkar adını səsinə görə. Həm də böyük sənətkardır. Çingizi həddini bildirdi. Sən necə mənim sənətkar varam, yoxam? Ümumiyyətcə o barədə hələ yaşımız çatsın. Biz nəyisə dərk eləyə bilək, dərk elətdirək, ondan sonra nəyisə danışaq. Ortalığı bir-birinə qatan Çingiz də susmadı. Düzünü demək lazım deyil. Əgər istəyirsənsə yaxşı olsun hamının ünsiyyətin, gərək yalandan ancaq tərifləyəsən hamını. Hamını, fərqi yoxdur. Yəni kim olur olsun, gərək ancaq tərifləyəsən. Ki filan kəsin bir dənə də ondan yoxdur. O dünyanı fəth edib, dünya onun heyranıdır və s. O Azərbaycanın və dünyanın xalq artistidir. Bunu deyəndə artıq o dediyin insan da gözəl olur, ünsiyyət yaxşı olur. Amma tamaşaçılar artıq görür ki, sən yaltaqlıq versən birbaşa. Mən 23 yaşından tək sarayda, tək konsertə başlamışam bu yaşa qədər və bütün mənim satılan biletlərim də hamısı göz qabağında olur və ildə 12 mahnı edirəmsə, onun 8-i partlayışdır, 4-ü də çox sevimli olur. Geceler rüyamsan bunu bilirsən, sabahlar ruhumu alıp gedirsən. İstersen kalbimden silim acıları, İstersen bəxşedim sana dünyaları, İstersen ben de unudum varlığımı sana göre. Bunlar nəyə deyirlər bəs? Səsinin, sənətinin peşəkarlar tərəfindən qiymətini alan Röya Çingizi elə peşəkarcasına sözlü dedi. Sənət